sənə olan nifrətim şuluq uşağını tənbəh eləyən ana qəzəbinə bənzər. Bulud yağışını əsirgəyəndə torpaq cadarlanıb yandım deyəndə baxma o torpağın qarğışlarına. O yenə bir vüsal günü sürtər üzünə o buludun yağışlarına. Bülbül yuvasına toxunsa biri daha o yuvaya dönməz quşcuğaz. Sızıldar içində bir yuva yeri. Amma yuvasına da nifrəti olmaz. Nifrəti ölümdür bal arısının. Sancdı mı? Sancdı mı özü də məhv olub gedər. Bülbülüm, yağışım, arım, pətəyim, yoxluğundur sənə nifrət etməyim.